Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində birinci düzəlmə bir mənzilimizi seçib təqdim edirik. 37 kvadratdan ibarətdir. Əsas giriş hissəsidir. Yəni gənc ailə üçün alıb kirayə vermək üçün yaxşı bir variantdır. Əşyalı satılır, yalnız elektronik əşyalar çıxacaq. Qalan bütün əşyalar qiymətə daxildir. Burada yerləşir hamam otağı. Baxın, burada yerləşir mətbəx. 37 kvadratdan ibarətdir. 16 mərtəbəli binanın 9-cu mərtəbəsidir. Orta blok, orta mənzil. Baxın, belə bir koridor sistemi var. Burada yerləşir mətbəx hissəsi. Yaxşı qiymətli, bir daha nəzərinizi çatdırım. Gənc ailələr üçün alıb kirayə vermək üçün əla bir variantdır. Burada isə yerləşir yataq otağı. Satış qiyməti 58 min manat. Real alıcıya təbii ki, endirim olacaq. Xırdalan şəhərində AF Park yaşayış kompleksində yerləşir. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Nəzərinizi çatdırım. Sizin də Xırdalanda əmlakınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizlə əlaqə saxlaya bilərsiniz.